Badamla. Adı Vedat'ıydı. Tabii mineral sifre suyu. Ermənistanda bir grup şəxs Sünik bölgəsindən keçən Qafan-İrəvan avtomobil yolunu bağlayaraq hökumətdən dövlət sərhədlərinin təhlükəsizliyini təmin etməyi tələb edib. Yeniyavaz.com Ermənistan mətbuatına istinadən bildirir ki, etirazçılar Ermənistan-Azərbaycan sərhədində erməni əsgərlərin olmadığını iddia edirlər. Bildirilir ki, hazırda Ermənistanın Azərbaycanlı olan dövlət sərhədlərində kəndlilərdən ibarət olan könüllü dəstələr dayanır. Yayılan video görüntülərdə əraziyə təcili yardım avtomobilinin gəldiyi görülür. Həmçinin atəş səsləri eşidilir. Qeyd edək ki, Ermənistanın Qafan şəhəri Azərbaycanın Zəngilan rayonu ilə həmsərhəd bölgədə yerləşir. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Azərbaycanın digər şəhər və rayonlarında qanun və qaydalar necədirsə, işğaldan azad edilən ərazilərdə də eyni olacaq. Buna heç kimin şübhəsi olmasın. Bu məsələdə Azərbaycanın mövqeyi dəyişməzdir. Bu sözləri redaktor Azər Millət Vəkili Vüqar İskəndərov deyib. O bildirib ki, Xankəndi, Xocavənd və Xocalı da daxil olmaqla bütün işğaldan azad olunan ərazilərdə Azərbaycan bayrağı dalğalanacaq. Deputat Vüqar İskəndərov, çəkililərin həllini illərdə gözlədiyi problem çözüləcək qeyd edək ki, separatçıların rəhbəri Araik Arutunyanın Qarabağdan qaçmağa hazırlaşması ilə bağlı xəbərlər yayılır. Buna səbəb isə onun illərdir işğal altındakı torpaqlarımızda qurduğu biznesin çökməsidir. Belə ki, vaxtilə o Xankəndidəki Nair Univermağının Xocavəndə şərab zavodunun sahibi olduğunu təsdiqləmişdir. İndi onun Nair Univermağı dağılıb şərab zavoduna isə binokla da baxa bilmir. Qarabağda ona məxsus şirkətlərdə və torpaq sahələrində 2000-ə qədər insanın çalışdığı təxmin olunurdu. Ermənistanın tanınmış Raparak qəzeti Paşinyanın yaxın günlərdə istifa verəcəyini açıqlayıb. Yeniyavaz.com Interfaxa istinadla xəbər verir ki, Ermənistanın Raparak qəzeti Başnazir Nikol Paşinyanın 31 dekabrda yeni çıxışında istifa verəcəyini iddia edib. Qeyd edək ki, bir aydan çoxdur ki, Ermənistanda Paşinyanın istifasını tələb edən etiraz aksiyaları keçirilir. Ermənistanın keçmiş prezidentləri Levon Terpetrasyan, Robert Köçəryan və Serj Sarkisyan, həmçinin hazırki prezident Armen Sarkisyan da Paşinyanın istifasını tələb etmişdi. Azərbaycan ordusunun həyata keçirdiyi əks-hücum əməliyyatları nəticəsində işğaldan azad edilmiş ərazilərimizdə təhlükəsizlik tədbirləri gücləndirilir. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Bərdə Regional Qrupundan Yeniyavaz.com-a verilən məlumata görə, Xocavənd rayonunun ərazisində rayon polis şöbəsinin əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları xidməti fəaliyyətini davam etdirir. Rayonun ərazisində xidməti postlar qurulub və təhlükəsizliyə tam olaraq nəzarət edilir. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Qarabağla bağlı açıqlama verib. Yeniyavaz.com xəbər verir ki, Çavuşoğlu 24 TV-yə verdiyi müsahibəsi zamanı Qarabağda atəşkəsə nəzarət edilməsi üçün müşahidə məntəqələrinin qısa vaxtda qurulacağını deyib. Bu istiqamətdə atılan addımları ev sahibi Azərbaycanla müzakirə edəcək. Ən qısa müddətdə müşahidə mərkəzlərini quracaq. Son günlər Qarabağda Ermənistan atəşkəsi postu Azərbaycan bunun cavabını verdi. Rusiyanın da bu istiqamətdə məsuliyyəti var. Onların atəşkəsi pozmalarını dayandırmalıdırlar. Türkiyənin Diyanət Vəqfi tərəfindən Azərbaycana göndərilən yardım səlahiyyətli nümayəndələrə təhvil verilib. Yeniyavaz.com xəbər verir ki, bu barədə Türkiyənin Azərbaycandakı səfirliyi məlumat yayıb. Bildirilib ki, səhiyyə ləvazimatlarından ibarət yardımın Azərbaycan Müdafiə Nazirliyinə çatdırılması üçün Tibbi Ərazi İdarə Etmə Birliyinin səlahiyyətli şəxslərinə təhvil verilməsi mərasimində Türkiyənin Azərbaycandakı səfiri Erkan Özural və səfirliyin din müşaviri Zəki Yavuz Yılmaz iştirak ediblər. Səfir Erkan Özural mətbuata müsahibəsində Qarabağda 44 gün davam edən müharibənin Türkiyədə ciddi bir həssaslıq yaratdığını və ictimaiyyətin Azərbaycana dəstək göstərmək üçün hər cür səy göstərdiyini vurğulayıb. Vəqfin Azərbaycanın müxtəlif şəhərlərində bundan əvvəl də şəhid ailələrini əhatə edən yardım fəaliyyətlərini həyata keçirdiyini xatırladan Özural diqqətə çatdırıb ki, yenə də həmin kampaniya çərçivəsində Azərbaycan Müdafiə Nazirliyinə yataq dəstləri, tibbi geyimlər, maskalar və dezinfeksiya edici vasitələrdən ibarət
müxtəlif tibbi ləvazimatları təqdim olunacaq. Bu həssaslığı göstərdiyinə görə Türkiyə Diyanət Vəqfinin rəhbərliyinə təşəkkür edib. Səfirliyin din müşaviri Zəki Yavuz Yılmaz təhvil verilən ləvazimatların yardımından daha çox dəstək mənası daşıdığını qeyd edərək, Azərbaycanın Qarabağdakı qələbə sevincini bölüşdüklərini və Vəqfin Azərbaycana yardımlarını davam etdirəcəyini bildirib. İyirmi yaşlı xüsusi təyinatlı hərbiçi Rəhimov Yalçın Elçinoğlu 44 günlük vətən müharibəsində Qarabağın azadlığı, ərazi bütövlüyümüz uğrunda göstərdiyi gidliyi ilə öz adını Azərbaycan xalqının qəhrəmanlıq salnaməsinə qızıl hərflərlə yazdırıb. Yeniyavaz.com xəbər verir ki, Yalçının keçdiyi həyat yolu qısa, lakin şərəfli gələcək nəsillərimizə örnək olacaq bir yoldur. Rəhimov Yalçın 2000-ci il iyulun 25-də Ağzu rayonunun Çaparlı kəndində ailənin son beşiyi olaraq dünyaya gəlib. Atası Elçin kişinin anası Dilara xanımın nümunəvi tərbiyəsi ilə böyüyüb. Ailəsindən verilən məlumata əsasən orta məktəbi Nardaranda oxuyub. Hələ məktəbliykən Yalçın boş vaxtlarında çalışaraq ailəsinə çörək bulub qazanmağa kömək edirmiş. Uşaqlıqdan kickboksing, güləş və üzgüçülüklə məşğul olmuş kickboksing üzrə yarışlara qatılıb. Fəxri fərman, diplom və medallara layiq görülmüşdü. Yeniyetməlik dövrünə qədəm qoyanda ən böyük arzusu peşəkar hərbiçi olmaq idi. 2018-ci ilin oktyabr ayında Müdafiə Nazirliyinin Naxçıvan şəhərində yerləşən saylı hərbi hissəsində xidmətə yollanır. Həqiqi hərbi xidmət keçərək dövlətinə vətəndaşlıq borcunu şərəflə yerinə yetirdikdən sonra ürəyində sonsuz vətən eşqi olan Yalçın xidmətini Azərbaycan Respublikasının xüsusi təyinatlı qüvvələrində davam etdirir. Yalçın xidməti dövründə bir çox kurslarda və təlimlərdə iştirak edib, dəfələrlə fəxri fərmanlara, sertifikatlara layiq görülüb, cəsur, fədakar, cəldliyi, çevikliyi ilə seçilən bir hərbiçi olub. Xüsusi təyinatlı qüvvələrin tərkibində döyüşlərə atılan qəhrəmanımız müharibənin ən qızğın döyüşlərində iştirak edib. Düşmənin bir neçə zabit və hərbi qulluqçusunu, eyni zamanda zirehli texnikasını şəxsən məhv edib. Qarabağ müharibəsinin ən həlledici nöqtələrindən olan Şuşanın işğaldan azad olunması uğrunda gedən şiddətli döyüşdə Yalçın özü yaralansa da, yaralı cəbhə yoldaşlarını döyüş meydanından çıxarıb, ölümün gözünə dik baxaraq yenidən döyüş meydanına geri dönərkən mühasirəyə düşüb. Düşmənə tək başına meydan oxuyan igid döyüşçü Əlbəyaxa döyüşlərdə namərd düşmənin çox sayda canlı qüvvəsini məhv edib. Erməni quldurlarına qarşı üz-üzə təkbətək vuruşarkən boyun nahiyəsindən aldığı bıçaq xəsarətindən qələbəyə bir gün qalmış noyabrın 7-sində döyüş meydanında şəhidlik zirvəsinə ucalıb. Rəhimov Yalçın 13 noyabr 2020-ci il tarixində Ağzu rayonunun Çaparlı kənd qəbristanlığında dəfn edilib. Ruhun şad olsun, Yalçın, Allah şəhidlərimizə rəhmət eləsin.